Salam. Dostlar. Deməli, gap go. Wolf. Yango. Al kapot. Nu, salam. Bu gün Napoli restoranına gəlmişik. Napoli şəhərindəyik biz, yəni gördünüz də. Əhmədlidə restorandır, Napoli dairəsinin yanında da ona görə adını belə qoyublar. Napoli şəhəri ilə başqa heç bir əlaqəsi yoxdur, İtalyan restoran deyil, sadə pubdır. Amma bir dəfə burada olmuşam və xoşuma gəlib ona görə. Yeri gəlmişsən? O da deyim ki, mənim ən sevdiyim formatda restoran xəbəri olmadan gəlmiş. Arda, bəli. Amma yəni... Çox adam tanıyır bu yeri, çoxdan yeridir. Bu zonada qalanlar isə çox tərifliyir. Biz gedək baxaq. Bu zonada? Bu zonada. Bu qalıqdan sonrasıdır. Biz ancaq yeməklə baxaq. Bu yarpaqda olması. Onları açın. Bu işləri malatıdır. Müsləli malatıdır. Suvarası göbələli biberidir. Şontadır. Aynen lan. Sonra xoruzdur, bu pütöv gedir. Pütöv gedir, tamam. Çəmişdir. Daladır. Sonra boğazdır. Gördüyüz boğazdır. Nə götürürüm? Maçadır. Maçadır. Qazdır. O da pütöv gəlir, yoxsa porç götürürüm? O yarı pütöv. Bu da yumruşqadır. Bu da yarı pütöv olur. Yarı pütöv. Qəşək işıqlı yerdir, artıq seçimimizi eləmişik, qardaşla danışdıq, indi xalodlar gələcək. Bilmirəm, burada xalodlar standartdır, bəlkə mi nəsə gel, belə xalodlar necədir? Standart, belə mənə gəlir ki, nəsə hə, maraqlı, heç olmasa bir dənə belə pik olacaq olsun, görə elə. Standart taxtalı bu kabinetlərdir, amma ki, yeməklərdən belə o... Yayda burada işıqlıdır. Yayda burada olur. Yazda zordur bura. Yayda yox, yazda zordur. Bu arada telefondan keyfiyyət ona görə biraz aşağı ola bilər. Mən istəyirdim ki, sözə özür tutarsınız görə sizə alınır yoxsa. Scroll eləyənlər bəlkə bu momenti qəyyətlər. Xalonları seçdi, o qabda qalıb badımcan turşusu, göbələk turşusu və s. və ilaxir. Deyim ki, burada nəsə qeyri-adi bir şey var. Hər yerdə verilməm paştet, pərpətöyüm və gürcü sayağı naduqi pendiri. Bilmirəm, nə ilə doldururlar, hansı pendirlə doldururlar, amma üstü... Mən də sveci deyil. Sveci deyil. Tuş fasonunsa tvaroqla olurlar. Ola bilər ki, onları eləyəm. Dülənin malını oxuyur, ən yaxşı halda dülən. Dülənin qalıb qalıb. Ən yaxşı halda dülən. Başı İvan Kırşan. Başı İvan Kırşanını da götürüb qara çörək otu ilə qarışdırırlar. Tam rejissor, təmiz sözünüzü bə. Ananas soku. Nəsə şey, mən 18-20 saat yeməmişəm heç nə. Ona görə bu cür orucdan bulyonlarla çıxmaq lazımdır. Dadına baxmamış bilirəm ki, onun üçün vilkayla qaldırmaq olmur heç bunu. Vilkaya yapışmır. Bunlar uçur, şaltır sənə. Gəl. Sizin sağlığınızı. Əziz dostlar, biz bura gəlmişik Səfanın təkidi ilə. Mən Səfaya zəng vurdum ki, ara gedək.
hansı yeni yerlər var ki, hansına getmək istəyərdim. Dedi ki, Napoli var, yaxşı bir yerdir. Bir dənə yer dedim. O, burada, o digər yerə növbət dəfə gələrik. İki dənə yemək yaxşı gəldi. Növbəti çox yemək var da. Dolma əladır. Palet deyil, çalan yemək var hələ. Dolma super, buğlama super. Dolma mən bir dənə maksimum yiyə bilərəm. Çox yağlı belə, moş. Amma dadı super. Uşaqlar, soyuq fəsillər gəlir. Qabaqda hava... Hava qalxır. Hava qalxır da, elə deyirlər də, maraqlarda. Dənizə işləməmsən, həbərin yoxdur. Hava qalxır da, mənim ki, soyuq olacaq. Ona görə də həmişə yeri biz isti olsun. Primoy mənada, həm də ki... Bakavoy mənada. Bakavoy qoşulur. Daxildən isti gəlir. Həmişə oturduğunuz məclislərdə atmosfer yaxşı, isti olsun. Həmişə... Sən davam edin. Paraqrem işləsin. Paraqrem çox ziyan. Bizimlə bugün cəd dostumuz da var. Axşamımız etimiz ağır artilleriya üzrə. Ağır cinayətlər. Ağır cinayətlər. Son günlərin ən maraqlı, yəni içdiyin ən maraqlı içki hansı idi? O yaddaşda qalan. Son günlərin içdiyim ən maraqlı. İçdiyim yadımda deyil, ancaq son günlər gözlədiyim içki var. Aha. Elə bil ki, o içki Bakıda yox idi. Mən aldığım şirkətdə yox idi, qutarmışdı. Neçə aydır söz verirdilər ki, gətirəcəyik, gətirəcəyik. Dünənləri yazdılar ki, biz içki gəlib, gətiririk. Yo, özləyə gətirirlər. Dedim, hə, gətirin. Bir gün nəyə yazdılar ki, biz bir gün çatdırmadıq. Sabah, mən necə deyim mi bu şey? Səbirsizliklə. Səbirsizliklə gözləyirəm. O içkinin adı Diplomatico Rom'dur. Deyəsən, Venezuela Rom'udur. Yəni, mənim fikrimcə, Diplomatico Reserva. Şeydə, köynə Rom'da. Vizirjanlı. Mənim fikrimcə, içdiyim romlar arasında, mən tünd romları xoşlayıram da, belə romun gözəlliyini, romun əsl dadını belə simvolizə eləyən rom odur mənim fikrimcə, hələ ki içdiklərimdə. Səfa, bu nədir? Ət. Mən bunu bilirəm, bu xan kebabıdır. Bağırsağın içində qarışıq çağır. Bu qırçın mırçın deyil mi? Bunun adı nədir səfə? Bu ədviyyatlı ətlərdir, onlar da bağırsağın içində verilir. Bu pərdənin içindədir. Ət dostanlıdır. Bu bağırsağın, bu pərdədir, başqa başqa. Bizi tamam. Bu ət o. Bu ətdir, içi peynirli. Buradan Əli Heydərə salamlar. Aksesi var. Mən sizə tövsiyə edirəm ki, birinci bu yeməyi götürərsiniz. Burada quyruq var, quyruq tez quruyub. Çünki xan kebabını yeri, o vaxtı bu xan kebabından Sarı Qaya restoranında verildilər. Dada ağzımda qaldı, çox ləzzətli. Mənim subaylığım vaxtı. 1985-ci ildə. Subaylıq vaxtlarım o vaxtı mən deyirəm, o vaxtı. Hə, gedib orada çörək yerdi, adam başına 25 manat şot verib. Rubl, rubl, 25 manat. Manat verib, xoşbəxt və tox hiss eləyir özümüzü. Harada qaldı o günlər? İndi xoşbəxtsam. İndi isə, hə, xoşbəxtim, amma 70 manat adam başına şot verib. Kebab necə adım? O, həmən tema var idi, oğul axtarıram demişdim. Bəli, hansı ki, 38%-dan 40%-lıq aralığı. Seçə bilirsən. Nə yerdədir o tema? Neşə lan oğul? O tema oradadır ki, biz bilirik, Azərbaycan torpağında oğullara problem yoxdur. Yəni, çox-çox oğullar irəli çıxıb dedilər ki, qardaş, vaxşı problemdir öyrə, yəni... Vaxşı. Özdə bizə necə? Bəzi dedilər ki, mən 38-dən 40-ın bəlkə dadının fərqini hiss eləmədim, ancaq səhər fərqi hiss edirəm. Yəni, 38-i içəndə səhər özümü bir cür hiss edirəm. 40-ı içəndə səhər özümü bir cür hiss edirəm. Yəni, insanlar müxtəlif metodikalarından ayrılırlar. Ancaq mən bir söz demək istəyirəm ki, yəni elə insan oğul axtarım deyəndə o demək deyil ki, elə adam yoxdur dünyada. Elə adam yəqin ki var, ancaq çox nadirdir. Elə bir demək ki... Ancaq biz elə axtarım. Hə, deyək ki, adam axtarım, məsəl üçün, bu Hüseyin Bolt'dan tez qaçsın. Bəlkə də qaçan oldu ya, ancaq çox şansı çox azdır. 38 ilə 40-ın fərqi necə bilinir? Bəzilər bəlkə fikir dəşirlər ki, 38 dərəcə qradusdu Max vodkasını götürəcəyik. Sonra yeyib dükandan başqa hər hansı bir 40 qradusdu vodkanı alacaq. Onların arasında fərqi deməkdir. O da
O əlbəttə ki biraz yəni mümkün olan söhbətdir. Çünki bu müxtəlif vodkalarda olan dadı da müxtəlifdir. Çünki onların tərkibində müxtəlif reseptura var. Əsas söhbət odur ki 40%-lı bir vodkanı, hər hansı bir vodkanı, fərqi yoxdur nə vodkadır. Götürürük 1 litr. Mən niyə bu rəqəmləri niyə deyirəm ki, siz öz ağlınızda, yəni gözünüzün qabağını o necə deyim, o imici gətirə bilərsiniz də. 1 litrli 40%-lı vodkanı götürürük. Böyülük 2 yerə. Deməli biri burada 500 ml, burada 500 ml. 0505. Sonra buna biz sualad eləməliyik ki, bunu 38-ə çatdıraq. O da indi yəni onu hesablamaq lazımdır. Ancaq belə gruba, yenə yəni rusun sözü, təxmini düzdür görək. Спасибо. Təxmini. Qızeta 10 ml su lazım olacaq ki, 10 ml də biz üstə nə qədər olacaq? Yəni bu rumkanın baba burasına qədər. 5 dəfə. Oyda suyu tökürük, yarım litrlik vodkanın içinə qarışdırırıq, sonra süzürük. Yəni onun fərqini tapmaq lazımdır. Bu ilə bunun, o da ki indi bilmirəm də öz gözünün qabağını gətirsin o suyun miqdarını hansı ki qarışdırır. Bəlkə bu həmin o çox yoldaşı hansı ki özünə belə deyim inananlar, güvənənlər, hə. Bəlkə sənin yanına gəlsinlər və sən o uje miksturanı hazırlayıb onlara verəsən. Çox gözəl bir söhbətdir. Elə bir adam varsa yazın kommentlərdə. Kommentlərdə buna hazır olan bir adam varsa. Şərtləri deyək. Gəlin mənim məkanıma. İndi məkanı da hardadır deyəri yerini. Yəni biraz belə sekretli məkandır ona görə indi demirəm. Dəyər-dəyərinizə baxın arada. Dəyər-dəyərinizə göstəriləcək. Biz də qardaşlar da yığışar, biz necə deyim, jüri heyəti kimi. Mən onların qarşısında bu şey məhlulu hazırlayaram. Yəni eksperiment eləyirik də. Onu 5 dənə sample düzəldərik. Nümunə. Pretendent kimdirsə, o 5 nümunədən 5-ində də 38-lə 40-ın fərqini deyər. Ona özüm rəsmi olaraq oğul adı və indi öz sertifikat formasında. Özümüzdən mənim necə deyirlər, məkanımda bir axşam qonaqlıq mən verərəm. Başqa da bilmirəm. Ancaq mən bizim videomuzun qonağı olacaq. Bizlə bir yerdə. Yox, əgər indi hamı deyəcək ki, hə, tutdu, tutmadı, tutmadısa o rümka içərəm. Ona görə deyirəm ki, ancaq əgər cavabını düz verə bilməsə, xəcal bir dəfə çaşsa, onda həmən orada olan jüri heyətləri, orada qəşən yiyib içəri, yiyib içəri deyəndə orada yemək olmur, içəri. Onun hesabını qardaş ödəyər. Əgər problem yoxdursa gəlin bu işi görək. Na qonaq olur. Nomujnə paqa. Bu yeməyin dadına da baxdıq. Burada quyruqsuz quzu əti və mal ətinin qarışığıdır. Səbət altından gilas tökülmələrək var. Və ədviyyatlar vurulub, xüsusən də qırmızı acı biberlər vurulub. Çox ona görə də bu kifayət qədər acılı yeməlidir. Məclisin, budur. Bu biber. Məclisin budur, əvvəlində budur. Yeyin ki, sizin iştahınız biraz silkələnsin. Xan kebabına gəldikdə isə çox əla alınıb, ciyərin, ürəyin dadı hiss olunur. İçində quyruğu da var. Özü də ki, razmanına baxsanız görəcəksiniz ki, slim fitdir bunlar. Çox qəşəng formadır. Qoyunun düzgün bağırsaq segmentləri seçilib. Burada biz düzgün bağırsaq, yoxsa düz bağırsaq? Düzgün yox, düz bağırsaq. Düz bağırsaq qalın olur. Düzgün bağırsaq. Burada biz quzu bastırmasını sifariş elədik. Çox yaxşı kusoklar gəldi burada quzu ətindən, amma ki onun bastırması o qədər də hiss olunmur. Bu yeməyə gəldikdə isə bunu gələn kimi doğrayın və yeyin, yoxsa ki onun pendiri əlimiş pendirdir. Amma gəşək temadır. Dadı da yaxşıdır. İstisiyirsə bu laf yaxşı olur. Amma mən məsəl üçün bura gələn nəzər gəlsəm, mütləq ki, bu xan kebabı sifariş verərəm. Bu peynirli kotleti sifariş vermərəm. Çünki Əl-Heydərin verdiyindən sonra heç biri heç ona yaxın dura bilməyib. Qalan deməli, bu quzu bastırması, səhvə demişkən bastırmalı hiss olunur sadəcə. Datdı, yaxşı quzu kebabıdır. İstəyirsə yiyə bilərsin, amma sırf o bastırmanı, dadını bilənlər bilir. Bu da maraqlıdır, acılıdır. Mənim üçün çox acılı deyə yemək olur. Bir az da yağlı eləyərdim onu.
belə sulu olsun. Qalan yəni hər şey çox dadlı. Ümumi belə qiymət, hə, fikir, hər şey çox dadlıdır. Hər şeyi sifariş edib dadına baxa bilərsiniz. Sadəcə kiminsə nəsə xoşuna daha çox gəlir, daha az gəlir, amma super. Və yerə gəlmişkən, bunlar bilmirdi ki, biz bugün bura gələcəyik. İndi də çox güman bilmirlər, amma hələ ki ortaya. Dostlar, İndi kop vaxtıdır. Kop vaxtında uşaqlarda fərq eləmir. Mən indi deyirəm ki, kop indi dekabrda çıxarır, nə vaxt çıxsa fərq eləmir. Kimin uşaqları varsa, Allah canlarını sağ eləsin. Uşaqlar indi kanikullardadır və tətillərdədir, bəli. Və hər bir valideyn üçün biz öz uşağımızı yada salsaq, yadımıza gəlir ki, tətil vaxtı bizim hansısa bir idealizasiya planlarımız var idi ki, tətildə belə olacaq, tətildə elə olacaq. Tanrı sizə həmişə kömək eləsin ki, sizin uşaqlarınızın arzusunu yerinə yetirə bilərsiniz. İstədiyi yerlərə apara bilərsiniz. İstədiyi... Nöşkül məni gəlsin, həmən başa düşünürəm. Astəbə nə yeri var burada? Dəxilsiz, ha? Kömək olsun, arzulayıram ki, uşaqlarınızdan nə gözləntilər varsa həmişə doğranılsın, doğru dulsun. Doğru dulsun. Uşaqlar sizin gözləntilərinizi doğrultsun. Və zaten çalışıram, nəsə deyirəm, sənə kimi gülmürəm telefonu. Və nə istəyirlərsə, sizin həmişə imkanınız çatsın. Onların bu balaca arzularını yerinə yetirmək. Sağ ol, ay Səfər. Sağ ol. Bizim bir dənə çox gözəl, çox dəyərli, çox mehriban, çox yaxın bir dostumuzun burada olmadığına görə, yəni uzaqda yaşadığına görə, hal-hazırda burada deyil, onun bu günləri oğlan adam olub. Yəni bir dənə də, bir nəfər də azərbaycanlı igid oğul Kanada'da bu günləri anadan olub. Ona görə bunu təbrik edirik. Atasına, anasına, özünə, qardaşına can sağlığı. Və biz də arzu edirik ki, inşallah Bakıda da gəlsin, Bakıda böyüsün. Mən bilmirəm, indi bəlkə orada yaşamaq olar. Layiqli oğul olsun, əsas. Bizim olsun da, o bizim Azərbaycanlı gəlsin, burada yaşasın, bizə xeyri deysin. Bizim ölkəmizi qabağa, necə deyirlər. Amma elə oğullu ola bilər ki, orada yaşaya-yaşaya bizim ölkəmizi qabağa çəkə bilər. Ola bilər. Yəni ki, bura gəlmək mütləq deyil, balası. Gəl, 18 ildən sonra sən bu videoya baxsan. Nə baxsa, baxsan. Orada qalmağın yaxşıdır, burası yaddan çıxartmaq ki, sən Azərbaycanlısan, heç vaxt. Sağ ol, Qaquli. Sağ ol. Sağ ol. Quzu ətidir. İçində nəsə bürünür, piydi, belə biber var, görək bu necədir. Hmm. Çox yumuşaq, ədviyyatları yerində, yeməyə dəyər, amma belə super qeyralı bir şey görmək. Bastırma edilmiş quzu ətin nəzik hissəsi, bilirsiniz arada bu, götürüb qabırğasına, qabırğa üstünü təmizləyib, ruleta büküb, bastırma edib. Taçalı kəsib, sonra bastırmayı ben. İç nədə tələbəsdir bu, şah. Forması qeyri-adidir, amma ki, belə baxanda qabrağındır. Qabrağın həzini. Bir dənə məclisdə oturmuşdu, bir dənə belə açıq yer idi. Hər bir stol yanı bir-birini görürdü, arada da mahnı verirdi, hamı oxuyurdu. Bir qardaş yaxınlaşdı, dedi ki, qardaşım, düz istəyirəm, mən siz izləyirəm, ola, mən sizin yanınızda oturun, bir söhbət elə. Qardaş özü Torontodan gəlmişdi və deyib ki, Torontoda Azərbaycanlılar hamısı izləyir. Çox xoş oldu sözümüz. Oturdu, biraz onunla da oturdu, danışdı, dərdləşdi. Yəni prosta nə sıra qruzdur. Qastra yox. Mən dərdləri bildim o Torontodakı nə dərd. Bizə gəldi, deyir ki, nə gündür. Hava soyuq. Qardaş yəni deyib ki, izləyirik, çox xoşumuza gəlir. Yəni burdan da demək istəyirəm o Torontoda yaşayan Azərbaycanlılara ki, salam deyirik vətənə. Tez-tez gəlin, oturaq, yiyib içəri, tək ki, yaxşı bir povodlar olsun. Və çox xoşuma gəldi ki, uzaq Torontoda hətta bizim Azərbaycan diasporası var. Bir-birilə tanışırlar, yığışırlar, söhbət edirlər. Qürbətdə yaşayan bütün Azərbaycan. Fərq eləmə, indi sağlığına vurmaq. Fransuz Polineziya, Surinam,
Yani ki bakırsan görsen o gün kakırı dostum bu. Kaledonya, Kaledonya. Kaledonya. Yeni Kaledonya'dan izliyor. Kardeşlerimiz yine Kaledonya'dan da. Her yerde. O gün bir de hemen Facebook grubunda okudum ki uşaklar eğer Madagaskar'ın falan şehrine gelseniz burada falan kapı var. Bak şu, sen bugün okudun bir tane kardeş gezeyenler grubunda dedi ki yoldaşlar ben 2 günde Cibuti'ye gelirim. Yakşı yerler varsa bana yazın da. Orada yazılar, orada hiç de yok da hareket. Cibuti yakşı. Yakşı söhbette ama ki peki öyle olsun ki sizin harice gelme sebebiniz ve nastrayanınız yakşı olsun. Yakşı ahval ruhiyyayla buradan yanında ki escape mindsetiyle necə deyim düşüncəsiyle buradan kaçmayasınız. Yaxşı şeylərə görə bu ora gedərsiz və vətən həmişə sizi gözləyir. Vətən həmişə vətən yaddan çıxmasın, amma pul öz yerində, pul olsun. Öpürük. Sağ olun. Sağ olun. Max arağı oldu bizdən. Həqiqətən də əla arağlı, əla içilir. Çox adam məndən soruşur ki, Səfa bu arağı haradan tapa bilərik? Gedirik, orada burada axtarıq, tapa bilmirik. Deməli, Gapco. Və Gapco mağazasında var bu etka. Deməli, nə? Gapco acilə platformu. Dostlar, bugün biz Max arağını içdik. Həqiqətən də yaxşı arağdır, hələ ki zayi çıxmayıb. Hələ ki deyəndə ki, praktika əfsuslar olsun ki, praktika ilə görsədir. Əminəm ki, çıxmayacaq, no, bugünə kimi. Noyabrın 15-də hər şey yaxşı idi. 14-də deyil mi? 15-də yaxşı olacaq idi, hə? 15-də də yaxşı olacaq. Deməli, Gapco, Wolt, Yango, Alcaport. Alcaport, Wolt tətbiqində, Gapco tətbiqində və Yango tətbiqlərində. Siz bunu rahatçasına tapa bilərsiniz. Odur ki, yararlanın dostlar və belə suallar yazan şəxslər sizin üçün bunu deyirik. Bu restoran qiymətləndirməsində həmişə iki qiymət olur da. Bir, hesab gələnəcən, ikincisi də hesab gələndən sonra. Deməli, biz burada hesab gələnəcən razılaşdıq 4.5. Hesabdan soruş olan, məncə bunu 5. upgrade 5-ə eləmək olar. Olur. Hesabımız cəmi 205 manat oldu. Məncə super. Dolmaq saydılar. Mənə şübhəli gəlir. Bir bakı, arağa görə nəsə şey götürdülər. Dolma var, bir dənə 8 manat. 8 manat dolma. Bu quzu çəpiş ne şeydir? Çəpiş qovurma 2 dənə 12 manat. Normal. Hərəsi 12 manat, hərəsi 24 manat. Da. Gəlirsiniz bir dənə tan kebabı, kartof quyruğu, bir dənə çəpiş qovurması söhbəsdir getdir. 25 manat. Dolma dolma. Bir dənə də bir şey deyim sizə. Burada kabinet rezerv eləməyə Instagramda səhifələrini taparsınız. Yaxşı bir adlı. Yaxşı bəxtimiz bəxtimiz gətirdi ki, kabinet tapdıq. Halbuki biz cümə axşamı, çərşənbə axşamı zəng vurduq. Dedi, qardaşım, bura 5-6 gün əvvəl zəng vururlar kabinet üçün. Elədir ki, zalda yerlər var, amma kabinetlər... Onu kabinetə kifayət gələr kabinetlər. 5-6 gün əvvəl buranın. Vastrebə ona yerini. Ünvan Ukrayna meydanından... Niapol meydanından... Mariupol... Sürəndə... Niapol... Mariupolə çatmamışdır. İdrətən də Taşkent tatlıdan da prava, görmüşsən onu. Ha, düz gedirsiniz Niapol dairəsinə qədər, Bəylik hamamı var burada. Bəylik hamamına belə düz qalxırsınız, yolun sağında olacaq. Niapol restoranı yaxşı restorandır, Max arağı yaxşı vodkadır. Odur ki, sağ salamat qalın, yeni görüşlərə gəlin. Sağ olun.